Biz 3 ay öncə bu kreativ tərəfdaş kimi bu işə başladıqda inanırdıq ki, çox yaxşı keçəcək. Sizə də məlum ki, bizim şirkətimiz 2013 və 2015-ci ildə Milli Marketing Forumuna dəstəkçi olub. 2015 və 2016-cı illərdə də Milli İnsan Resurslar Forumu. Bu bizim 5-ci dəstəkçisi olduğumuz forumdur. Həm təşkilatı baxımından bugünə qədər görürük ki, ən yüksək səviyyədə keçən forum bu olmalıdır. Artıq bir neçə saatdir ki, bu konfrans başlayıb və gözləntilərimiz gözlədiyimizdən də artıq şəkildə özünü doğrudur. Və sona qədər də belə davam edəcəyinə, hətta bundan daha yüksək səviyyədə davam edəcəyinə inanırım. Çünki nahardan sonra da bir çox sürpriz və insanların çox gözlədiyi çıxışlar olacaq burada.